Hello everyone, salam herkəsə. Bugünkü dərsimiz 5-ci sinif dərsliyindəndir. Unit 9, Lesson Review, bölmə 9, dərs yenidən baxış. Exercise 1, çalışma 1. Listen to Fatih and complete the sentence. Fatih'i dinləyin və cümlələri tamamlayın. İlk öncə 62-ci dinləməni dinləyək. Track 62. My name is Fatih. I'm on the 5th grade. There are 20 students in my class. Ali is my best friend. He is the tallest person in our class. He is 1 meter 50 centimeters tall. Nurlan is the youngest person. He is 10 years old. He is also the shortest. He is 1 meter 25 centimeters tall. İndi gəlin cümlələrə baxaq. Fatih studies with 20 students. Fatih 20 şagirdlə təhsil alır. Ali is the tallest person in the class. Ali sinifdə ən hündür şəxsdir. He is 1 meter 50 centimeter tall. O, 1 metr 50 santimetr hündürlükdədir. Nurlan is the youngest and the shortest person in the class. Nurlar sinifdə ən gənc və ən balaca boy şəxsdir. Nurlan is 1 meter 25 centimeter tall. Nurlan 1 metr 25 santimetr hündürlükdədir. Exercise 2. Çalışma 2. Look at the picture and complete the sentence. Şəkilə baxın, cümlələri tamamlayın. Use comparative or superlative form to describe the people. İnsanları təsvir etmək üçün müqayisə və üstünlük dərəcəsindən istifadə edin. Uşaqlar, şəkildə gördüyünüz kimi uşaqların adları və yaşları verilib. Zən olan cümlələr müqayisədə, digər cümlələr isə üstünlük dərəcəsində veriləcək. Anar is the youngest. Anar ən gəncidir, yəni ən yaşca balacasıdır. Anar is younger than Yusif. Anar Yusifdən daha gəncdir. Nayla is the tallest. Nayla ən hündürüdür. Günay is shorter than Nayla. Günay Nayla'dan daha balacadır. Aynur is the oldest. Aynur ən böyüdür, yəni yaşca ən böyüdür. Yusif is the strongest. Yusif ən güclüsüdür. Günay is taller than Anar. Günay Anar'dan daha hündürdür. Nayla is slimmer than Nur. Nayla Nur'dan daha arıqdır. Yəni uşaqlar, zən olan cümlələri müqayisə dərəcəsində verdik, digər cümlələr isə üstünlük dərəcəsində. Exercise 3. Çalışma 3. Look at the pictures and complete the sentence with the comparative and superlative forms of adjectives. Şəkillərə baxın, cümlələri sifətin müqayisə və üstünlük dərəcəsindən tamamlayın. Uşaqlar, şəkillərdə görürsünüz, hündür, orta və balaca. Və bunları bir-birinə müqayisə edərək və yaxud da ki, üstünlük dərəcəsində yazacaq. The brown building is shorter than grey building. Qəhvəyi bina buz binadan daha balacadır. The grey building is the tallest. Buz bina ən hündürüdür. The white building is the shortest. Ağ bina ən balacasıdır. Dördə baxırıq. The yellow scarf is longer than the blue scarf. Sarı şərf mavi şərfdən daha uzundur. The blue scarf is the shortest. Mavi şərf ən balacasıdır, yəni ən qısasıdır. The green scarf is the longest. Yaşıl şərf ən uzunudur. Yeddiyə baxırıq. The red apple is the smallest. Qırmızı alma ən balacasıdır. The green apple is bigger than the red apple. Yaşıl alma qırmızı almadan daha böyükdür. The yellow apple is the biggest. Sarı alma ən böyüdür. Yəni burada uşaqlar gördüyünüz kimi həm müqayisə, həm də üstünlük dərəcəsini yerləşdirdik. Belə uşaqlar, dərsimiz bu qədər. Əminəm ki, izahım aydın oldu. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.